Respublikada keçirilən shopping festivalı, tax-free, nağdsız hesablaşmalar, sabit məbləğin hesablanması, qeydiyyat məsələləri, şəffaf vergi partnyorluğu haqqında tələbələr məlumatlandırılıblar. 12 saylı ərazi vergilər departamenti nümayəndələrinin maarifləndirici xarakter daşıyan görüşü Gəncə Dövlət Universitetində baş tutub. Tələbələrlə qeydə alınan sayca ikinci görüşdə məqsəd vətəndaşlar arasında vergi mədəniyyətinin artırılması, sual doğuran məqamlara aydınlıq gətirmədi. Bəli, suallar çox olur. Yəni ilk görüşümüzdə də gördük. Yəni tələbələr, hətta müəllimlər, yəni çox aktiv iştirak elədilər və suallarını verdilər. Suallarını biz cavablandırdıq. Əsas qeydiyyat məsələləri, ticarət festivalı ilə əlaqədar, sabit məbləğin tətbiqi ilə əlaqədar, şəffaf vergi partnyorluğu ilə əlaqədar müəyyən suallar oldu.